Tovuz rayon polis şöbəsinin əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun İbrahim Hacılı kənd sakini Elnur Zeynalovun özünə məxsus fərdi yaşayış evinin həyətiyanı sahəsindəki yarım tikili də xüsusi agrotexniki qaydada qulluq etməklə əkdiyi narkotik xassəli çətənə kannabis bitkiləri aşkarlanaraq götürülüb. Əraziyə baxış zamanı oradan ümumi çəkisi 17 kilogram 100 gram, ümumilikdə 63 ədəd çətənə kilo aşkar edilib. Bundan başqa davam etdirilən tədbirlərdən şübhəli şəxsin evində 300 gram çəkidə qurudulmuş marihuana da saxlaması müəyyən edilib. Dindirilmə zamanı saxlanılan şəxs çətənək yollarını bir müddət əvvəl əkdiyini etiraf edib. Götürülmüş maddi sübutlar müvafiq ekspertizaya təqdim olunub. Faktlarla bağlı rayon polis şöbəsinin istintak bölməsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir.